Sevindirici gündür. Bu Azərbaycanın 4-cü Uşaq Rəsmi Festivalının açılışı deyəndə demək olar ki, bağlanışıdır. Harbasa iç son seçimlərdir. Burada bizim gənclərimiz öz fəaliyyətlərini, öz qabiliyyətlərini bir də göstərəcəklər. Harbasa 1500-ə qədər uşaq Azərbaycanın 150-dən çox müxtəlif yaradılıq məkanında əsər gəlmişdir. Bu əsərlərin içərisindən 500-ə yaxın əsər müəllifi seçilmişdir və bu 500-ə yaxın müəllifin əsəri bildiyiniz kimi onlayn Xətai Sənət Mərkəzi və Dövlət Rəsmi Qarayasının onlar səhifələrində paylaşılıbdır. Və bu 500 nəfərin içərisindən təxminən 30 nəfər seçilib. 30 nəfər hansı ki, 30 nəfərin içindən bu gün 17-21 yaş arası olan uşaqlar öz əsərləri ilə özlərini bir daha burada yoxlayırlar və öz yaradıqlarına qiymətləndirmə mərasimi, ən yaxşı yaradıcı əsərin müəllifi mükafatlandırılması olacaq, hədiyə hamı. Demək olar ki, heç kim hədiyəsiz getməyəcək, ancaq ən birinci, ikinci, üçüncü yerlər olacaq və ən yaxşı bu yaş qrupumuzda tədbirin qalibi və həvəsləndirilmiş mükafatlar kimin sevincli getməyi arzulayırıq. Mən nə deyə bilərəm, tədbir çox xoşdur. Bütün Azərbaycan təsvir olunmuş tədbirdir, həm də vətən müharibəsində qələbəmizi təmsil edən bir tədbirdir. Çox sağ olun ki, iştirak edəmisiniz və indi mən əsas sözləri mən desəm hər şey qutaracaq. İndi sözü Xətai Qala Hakimiyyətinin nümayəndəsi Pənah müəllimə verir ki, adamın özü və sözlərini desin. Çox sağ olun, mən də bütün iştirakçıları salamlayıram. Nəhayət ki, biz artıq tədbirlərimizi alına açıqlığı ilə keçdik. Nə qədər tədbir keçirdiksə, əvvəllər yalnızdadırsa da, sonunda deyilir ki, inşallah vaxtələrdə arzu edir ki, bayrağımız Şuşada sancılsın, Qarabağda olsun, Qarabağda torpaqların işğaldan azad olsun. İndi bəzən adama yuxu kimi də gəlir ki, biz artıq buna nail olmuşuq. Bu günləri artıq Ali Baş Komandanlığının Cənab İlham Əliyevin rəhbərliyi etdiyi 2016-cı ildə Rəşadətli Ordu adını almış və bu gün isə Müzəffər Ordu öz torpaqlarını düşməndən azad edər. Və bu günləri biz alnı açıqlığı ilə deyək ki, bütün tədbirlərimizi keçiririk. Yəqin ki, bu günlərdə Şuşadakı o Xarı Bülbül Festivalında orada bir məqama siz diqqət elədiniz ki, ulu önlərimiz 2 illər əvvəl necə inanma deyirdik ki, biz Şuşaya qayıdacaq, biz Laçın dağlarında olacaq, biz bu gözəllikləri yenidən görəcəyik, biz torpağımızdır. Təsəvvür etsin, bəlkə də o vaxtları deyiləndə insanlarda belə bir ümür o qədər də böyük deyil. Amma bugün ona qulaq asanda görürsək ki, insan nə qədər inanırdı, bizi nəyə inanırdı? Ona görə ki, o torpağa qayıtmaq üçün sevgi var idi. Vətən sevgisi var idi, torpaq sevgisi var idi. Və cənab prezident bilirsiniz ki, Ali Baş Komandan kimi həmişə öz çıxışlarında deyir ki, bu torpaq 19-20-21 yaş həddi olan gənclər tutardır. Bizim nə üçün? Elə onların da qəlbində Azərbaycan sevgisi var idi. Onların da qəlbində Qarabağ sevgisi var idi. Vətən sevgisi var idi. Bəzən dünyada belə bir tendensiya yaranmışdır ki, artıq Qarabağ Azərbaycanlının yaddaşından çıxıb. Çünki cənab prezident yazıcıdır deyəndə həqiqətən də belədir də. O uşaqlar 19-20-21 yaşında anadan olmuş uşaqlar dünyaya gələndə artıq Qarabağ bizdə yoxdur. İşğal olunur. Amma bu günləri görün vətənpərvərlik hissi, qandakı his nə qədər böyükdür ki, və artıq onların hesabına biz torpaqlarımızı azad edirik. Mən niyə buradan başladım? Və bu günləri sizin yaratdığınız bu yaşda yaratdığınız əsərlər ona görə gözəl çıxır ki, onu sevgi ilə çəkirsiniz. Onu ürəkdən çəkirsiniz. Onu ürəkdən öz istəyinizi, arzusu onun qarşısında o deyək ki, kağıza keçirirsiniz. Ona görə də mən sizin hər birinizə uğurlar arzulayıram. Bu günləri artıq biz yenə deyirik ki, tam torpaqlarımızda, öz torpaqlarımızda yaşayırıq. Bu günləri artıq biz həmin torpaqlarımızın bərpasına başlamışıq.
Və bu günləri demək olar ki, hər ay bir neçə dəfə cənab prezident, vice prezidentimiz xanım Mehriban Əliyeva ilə öz ailəsi ilə o torpaqları yemiş nəfər, bu torpaq, bunlar gəzmək üçündür, bunlar orada görülən işlərə tam nəzarət etmək üçündür. Və bunlar bir daha dünya mesaj verməkdən ötərə ki, bu torpaqların sahibi artıq aidindir yerlərdir. Və siz gənclər isə, ümumiyyət mələsindir, incəsənət, rəssamlıq bu sahənin ən gözəl, ən belə deyək, maraqlı sahələrindən. Ona görə də bəzən kənardan insanlar deyək ki, hələ şəkildə, baxır, çəkildə. Amma burada böyük bir fəlsəfə vardır, burada böyük bir yaradıcılıq vardır, burada da bir Allah qarşı tərəfindən verilən bir vergi var ki, onu toplulmaq lazımdır. Ona görə də sizin hər birinizə, bütün bu iştirakçıların hamısına, burada indi olanlara, bundan sonra gələcək iştirak edənlərin hamısına uğurlar arzulayıram və siz bu günləri möhtəşəm bir Azərbaycanın vətəndaşlığı, biz hər birimiz Azərbaycanlı olmağımızla onsuz da hər dəfə fərqlə edildi, indi isə yüz qat artırına fərqlə edildi. Sizə uğurlar arzulayıram və bu sərginin təşkilatçılarına, hər birisində, xüsusən də Zahid müəllim sizə, Xətai Sədət Mərkəzinə, burada iştirak edən sədətkarlarımızın hamısına ürəkdən, belə deyək də, çox sağ olun deyirəm ki, biz ən çətin günlərdə beləsinə siz bunu unutmadınız, bu fəaliyyətinizi dayandırmadınız. Ona görə də bu mütləq lazımdır. O, məsələn, bir deyilən, gözəllik qidas edəcəkdir. Bu gözəllik də əsas o vaxtı ən gözəl olur ki, orada bir sevgi var. Orada bir torpaq, vətən sevgisi var. Hər birinizə uğurlar arzulayıram. Sıxış üçün söz, Dövlət Dördüncü festivalı, indi qədər olanlar çox fərqlidir. Bu il olan festival digərlərinin fərqi Nizami ilində olmasına yanaşı, eyni zamanda bir qələbə dövründə baş verir bu festival, qələbə dövrünün nəticəsidir. İndiki rəssamlarımız, həm də gənc və uşaq rəssamlar, Zeyn uşağı, Zeyn əslinin rəssamları sayılır və bizim digər rəssamlardan, daha əvvəlki böyük rəssamlardan fərqlərimiz artıq biz qələbə rəssamlarıyıq. Qələbə rəssamları işlə gedir və bunu gördükləri kimi canlı yaşadıqları bu qələbəni öz əsərlərində bilirəm ki, göstərməyə bacaracaqlar. Zahid müəllimə Xətai Sənət Mərkəzində, Xətai Rəvəli Zahid müəllimə təşəkkür edirəm. Belə böyük təşəkkür edirəm. Qışları dayandıraq, uşaqlar imkan verək ki, bu bizim iştirakçılarımız, hansı ki, belə qaliblərimiz, özüm bir daha təsdiq edəm, özüm seçilmiş qaliblərimiz özlərini göstərmək üçün çalışsınlar. Bir-iki saatdan sonra təzədə yəqin ki, biz səhnəyə dönəcəyik inşallah. Ən yaxşı əsər sahibi, ən yaxşı müəllimi təzəcəyik. Təşəkkür edirəm, sağ olun.
Hatay Sənət Mərkəzinin direktoru Zahid Əvəz. Bildiyiniz kimi, 2 ay bundan öncə ənənəvi Azərbaycanın 4-cü uşaq rəsmi festivalı elan olunmuşdur. Hansı ki, bu festival nizami ilə həsr olunub. Məqsəd Azərbaycan gəncinin, yeni yetməsinin, uşağının bədii zövqünün formalaşdırılması, vətənə məhəbbət hisslərinin aşılanması, vətən müharibəsində qələbəmizi həsr olunmuşdur. Festival çərçivəsində müsabiqə elan olunmuşdur. Festivalda Azərbaycanın 150-dən çox bölgəsindən 1500-ə qədər uşaq 2000-dən çox əsəri ilə iştirak etmişdir.
və ilk seçimlərdə 500-ə qədər 3 yaş qrupu üzrə olan müsabiqədə uşaq sərgilənmə üçün əsərləri seçilmişdi. Bu sərgilər Azərbaycan Dövlət Rəsm Qalereyasının virtual səhifəsi üzərindən və Xətai Səhət Mərkəzinin virtual səhifəsi üzərindən yayınlanmışdır. Və bu 500-ə qədər uşağın sərgisindən təzədən biz 30 nəfər uşaq, hər yaş qrupu üzrə 10 nəfər olmaqla uşaq seçmişdik ki, bu uşaqlar da bugün, uşaqlardan bugün 17-21 ay yaş arası uşaqların burada canlı plenar keçirilir. Burada uşaqlar öz əsərlərini, bu sərgi üçün nəzərdə tutulmuş əsərləri və yaxud da başqa bir əsəri sərbəst mövcudə bir plenar işləmişlər. Əslində bu tədbir açıq havada olmalı idi, küləklə əlaqədə olduğuna görə səhərdə oldu. Və gördüyünüz kimi uşaqlar əsərlərində vətənpərvərlik mövzusu, vətənə məhəbbət, müxtəlif Qarabağ bölgəmizi təsvir etmək kimi, bu kimi başqa əsərlərdə təsirlər vardır. Və bu ruh müsabiqənin keçir pleneri çox ürək açandır. Sabah 12-17 və o biri gün balacalar üçün 11 yaşa qədər olan uşaqların pleneri davam edəcəkdir. Çox sağ olun. Sağ olun. Əliyev Fatimə, mən iştirak eləmişəm. Rəsmində də ifadə eləmişəm ki, Şuşada hansı ki dünyanın heç bir yerində yetişməyin harı bürdür, məhz Şuşada yetişir və onu toplayan milli geyimdə qızcığaz çəkmişəm. Bu rəsmi haradasa bir iki saat ərzində bitirmişəm. Bütün bu müsabiqədə iştirak edənlərə də uğurlar arzulayacaq. Təşəkkürlər, sağ olun. Sahələr üzrə, yəqin sənayənin
yaradıcılıq sənayesinin inkişafı ilə bağlı müəyyən addımlar atılır. Bu çox önəmli bir istiqamətdir və təsəvvür edirəm ki, bu yöndə də müəyyən tədbirlərin davam etdirilməsinə ehtiyac var. Bu gəlçəkənlərlə bax da bu layihə imkan verdik. Layihə çərçivəsində çoxlu mütəxəssislər bu sahədə tədbirlərli şəxslər dəvət olunacaq. Ardıcıl qarşıda müəyyən bir proqram əsasında bu görüləcək işlər və bizim rəsimlər bu imkanlardan necə faydalanacaq? Bu imkanları kullanmaq üzrə edəcək. Təkcələ sunuşlar var, bizim müraciətlər var, xüsusən axın qrupu var, bu qrupa üzvlər rəssamlar. Onlar bu qrupun yəni üzv olmayan rəssamlar başlayacaqlar. Xüsusən olan tezlər olan rəssamlar bu təminlərə daha fəal şəkildə cəlb edəcəklər. Bəli, bu ilk görüş bu gün olacaq. Xüsusən yəni bu elektron bir formada görüş olacaq, onlarla görüş olacaq və gələcəkdə əgər pandemiya şərtlərindən imkan verəcəksə, biz canlı görüşlərlə təşkil edə biləcəyik. Yox, əgər bu qaydada bizim həm rəssamlarımız, həm moderatorlarımız tərəfdir, yəni onlar kimi daha çoxsa, biz elektron formada da davam edəcəyik. Layihənin rəvanı olaraq, hiç verilməsiniz əzərdir, hansı planlar var layihə çərçivəsində? Layihə çərçivəsində dediyim kimi, təzik mütəxəssislərin oraya cəlb edilməsə, rəssamların sivil hazırlama hansı məqamlara önəmlidir. Rəssamlar öz əsərlərini deyək ki, bu art biznes bazarında təqdim edəndə niyə məhz mənim əsərim olmalısan sualını cavablandırmalıdır. Çünki onun əsəri nə ilə orijinaldır, nə ilə unikaldır. Və bu mövzulara aydınlıq gətirməlidir. Öz əsəri haqqında qısa bir fikir bildirməlidir. Bu fikir ona konsentrasiya olmalıdır ki, alıcılar sizin əsərlərinizə, sizin yaradıcınıza maraq göstərsin. Bunun öz texnologiyaları var, bunun PR texnologiyası var, bunun təqdim etməsinin özünün üsulları var. Bu üsulları, qaydaları izləyəməyə yönəlmiş bir proqram var. Təşəkkürlər, çox sağ olun. Dördüncü Resul Toşan Rəsim Festivalı 10-16 yaşında.
yaş arası kateqoriyası üzrə üçüncü yerə görə tərtif olunur. İbrahimzadə Nərgiz. İkinci yerə görə tərtif olunur. Məhməd Vahidə. Birinci yere göre tertip olunur. Hülye Beşli. Kim istese bizim işle tanış olmak, kendisinden çağırır. Sağ olun.